Hamınızı təbrik edirəm Hazret Zeynəbın məvludu münasibəti ilə. Gün hələ qarşıdadır. Mən sizə tövsiyə edirəm ki, iki ricah xanım Zeynəbə namaz hədiyə eləyin və həzadlərinizi istəyin. E, Alimlərdən birimdən elə dünən gördüm. Deyir ki, ən çətin həzadləriniz çü nə qədər vurğun oxursuz həll olunmur. Xanım Zeynəbə and verəndə Allah keçmir o anddan. Yəni iki ricah namaz qılın və amma Allah'a and verir Nezir Zeynebə Allah hazətlərin üzü verəcə inşallah. Elə bir xanımdır ki, adını Allah qoyub. Özdə Peyğəmbər Əlinin zinətidir. Zeynu Əbi, yəni atasının bəzəyidir, zinətidir. Allah ona adı qoyub və Peyğəmbər görününə də deyib, buyurub ki, "Aleykum enta hubbu Zeyneb." Sizə təvsiil edirəm vəsiyyət edirəm ki sevəsin, Zeynəb Sevəslinin xanım Zeynəb ki uğlansından ondan dua istəyir və biz də bu gün onun məvlud günündə ondan dua xahiş edirik. Yəqin ki bizim hacətlərimiz